Hürmetli tanışlarımız, Bingo YouTube'larımızda, şans evimizde, pul cebimizde kampanyamız devam ediyor. Yenilenen Bingo Yüce Tozlarında mühteşem bir kampanya start verildi. Şans evinizde, pul cebinizde. Artık Bingo Yüce Tozları hem de sizin ailenize uduş sevinci bəxş edəcək. Kampaniyamızın şartı çox asandır. Biz sizin evinizə gəlirik, qapını döyürük. Kimin evindən Bingo Yüce Tozlarından hər hansı bir çeşit çıxsa yerindəcə pul mükafatı təqdim edirik. Qalib olmaq üçün hər hansı Bingo Yüce Tozunun evinizdə olması kifayət edir. Şanslı ev siz də ola bilərsiniz.